Bu hiç məhkəməylə bağlı. Hörmətli xanımlar, hörmətli bəylər. Məhkəmə istintaqı prosesi gedir və yenə də təxirə salındı. Açıq deyim ki, demək, xüsusi ittiham tərəfi prosesin uzadılmağında maraqlıdır. Süni vasitələrlə proses uzadılır və növbəti məhkəmə prosesi 22 oktyabr saat 14:30'a təyin olmaca. Siqnal verən adamlar, onlara tapşırıq verənlər başa düşməlidirlər ki, biz həqiqətləri deyirik və o həqiqətləri bizə deməyə məhkəmələr, polislər, hətta azadlıqdan məhrum etmə cəzası ilə bizə onu qadağan eləyə bilmirlər. Siqnalla nə qadağan eləyəcəksiniz? Bizi eşidən eşidir, millətimiz eşidir və millətimizə də mesajlarımız var. Tamamilə uydurma bir prosesdən söhbət gedir. Bu prosesin heç bir əsası yoxdur. Bəli, mən açıq bəyan eləyirəm. Müxalifət Partiyasının sədriyəm İlham Əliyevin bu ölkəni idarə etməsini yararsız hesab eləyirəm. Nəinki yararsız, ümumiyyətlə ölkə üçün zərərli hesab eləyirəm və demokratik prosedurlarla onu əvəz etməyi hədəfləyirəm. Amma mənim bu məqsədim də məqsədimdə kriminal heç nə yoxdur. Göstərsinlər mənə ki, mənim bu məqsədim, bu fəaliyyətim hansı qanunları pozur? Konstitusiyaya ziddimi? Yox. Qanunlara ziddimi? Yox. O zaman niyə görə mənim partiya sədri olaraq, İlham Əliyevin rəqibi olaraq günün bu məhkəmələrdə keçməlidir? Niyə görə? Niyə görə mənim ofisimin qapıları qaynaq edilməlidir? Digər ofisimin partladılmalıdır. Niyə görə mənim 18 il pasportum olmamalıdır? Niyə görə 4 il ərzində internetdən məhrum olmalıyam? Niyə görə mənim ardıcıllarım kütləvi şəkildə həbs olunmalıdır? Ancaq ona görə ki, bəli, mən açıq bəyan edirəm ki, bu hakimiyyət Azərbaycan xalqını idarə edə bilmir və onu dəyişmək lazımdır. Ona görə qanunsuz heç bir işlə məşğul deyilik. Qanunu hüququmuzdan isə heç bir halda vaz keçməyəcəyik. Əziz həmvətənlər, bugünkü prosesi mən məhkəmədə də dedim. Bütün Azərbaycan və beynəlxalq ictimaiyyət izləyir. Azərbaycanın demokratiyadan yana, haqdan, ədalətdən yana olan insanları ona görə izləyir ki, görsünlər Azərbaycan tam belaruslaşır, yoxsa belaruslaşmanın bir addımlığında dayanır mı? Beynəlxalq ictimaiyyət də izləyir ki, görək böyük bir beynəlxalq tədbirə, BMT tədbirinə ev sahibliyi eləyən bir ölkədə elementar hüquqlar təmin olunur, yoxsa yox. Və nəhayət, bugün Azərbaycan hakimiyyəti ilə əməkdaşlıq eləyən minlərlə insan, aralarında partiya sədri də var, QED rəhbəri də var, vəkil də var, vətəndaş cəmiyyəti nümayəndəsi də var. Hakimiyyətlə nəyinsə naminə əməkdaşlıq eləyir. Onlar həyəcanla, bizdən daha böyük maraq və həyəcanla onlar bu məhkəmənin qərarını gözləyirlər ki, bizim əməkdaşlıq elədiyimiz bu hakimiyyət, yəni onların əməkdaşlıq elədiyi bu hakimiyyət, üstəlik də onların bu əməlini, İnsan şərəf və ləyaqətini alçaldan əməl kimi qiymətləndirəcək yoxsa yox. Bugünkü məhkəmənin verəcəyi qərar, bax bu məhkəmə nə qədər uzadırlar uzatsınlar, axırı bir qərar verəcəklər. O qərarda əgər mənimlə bağlı ittiham hökmü çıxacaqsa,
Azərbaycan hakimiyyəti son dayaqlarına balta vuracaq. Onu müdafiə edən, onunla əməkdaşlıq edən siyasi partiya rəhbərindən, millət vəkilindən troluna qədər hamısına deyəcək ki, sizin hakimiyyətlə əməkdaşlıq etməyiniz insan şərəf və ləyaqətini alçaldır. Bunu gözə alacaqsa Azərbaycan hakimiyyəti buyursun bu qərarı versin. Biz istənilən situasiyada Azərbaycanda haqq, ədalət, demokrat yolunda mübarizəmizi davam elətdirəcəyik. Mən xalqımızdan əminəm, cəbhədaşlarımdan əminəm. Mübariz insanlara arxalanıb sona qədər gedəcəyik. Yeah.